Ölkəmizdə İrəli İctimai Birliyi tərəfindən Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Azərbaycanın intellektual birincisi layihəsinin 3-cü turuna start verilib. İsmayıllıda keçirilən layihədə Ağsu və İsmayıllı rayonundan olan məktəbli komandalar iştirak ediblər. Məqsəd gənclərin maarifləndirilməsi, intellektual səviyyələrinin daha da inkişaf etdirilməsi, gənclərin asudə vaxtlarının səmərəli təşkili, ölkə daxilində bir sıra yarışların vahid turnir altında reallaşdırılmasıdır. İsmayıllı rayon Gənclər və İdman İdarəsinin rəisi Talih Salihov, İrəli İctimai Birliyinin baş katibi Şahin Rəhmanlı çıxış edərək layihə iştirakçılarına uğurlar arzulayıblar. Rəsmi hissədən sonra İsmayıllı, Ağsu şəhər və rayonlarının gənc intellektuallarının iştirakı ilə Dağlıq Şirvan İqtisadi rayonu üzrə zona turniri keçirilib. 4 intellektual oyunu Xəmsə, Nə, Harada, Nə Zaman, Axtar, Tap, Vətəni Tanı oyunlarını əhatə edən layihədə İsmayıllı rayonunun gəncləri qalib olublar. Qalib gələn komandalar Bakı şəhərində keçiriləcək final mərhələsinə vəsiqə qazanıblar. Layihədə ümumilikdə Naxçıvan Muxtar Respublikası da daxil olmaqla 70-dən artıq rayondan 1500-ə qədər gənc iştirak edir. Hər rayon 18 nəfərlik komanda ilə çıxış edir. Layihə 2 mərhələdən ibarətdir. Əvvəlcə hər iqtisadi rayon üzrə komandaların zona çempionatı, sonra isə final yarışları keçirilir. Azərbaycanın intellektual birincisi layihəsinin final mərhələsi Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunub və Bakıda keçiriləcək. Bundan əvvəl bizim artıq Bakı şəhərində yerləşən rayonlar üzrə Qubada, Tərtərdə və Sumqayıtda regional turnirlərimiz başa çatıb. İrəli İctimai Birliyi tərəfindən artıq 3-cü ildir ki, ardıcıl keçirilən Azərbaycan intellektual birinci layihəsində iştirak edirəm. Həm 1-2 və bu 3-cü layihədə hər 3 mövsümdə mən Xəmsə milli intellektual oyunu üzrə mübarizə aparırdım və 1-ci və 2-ci mövsümdə zonanı keçib respublika turnirində iştirak etmişdi, amma qalibiyyət bizə nəsib olmamışdı. Bu il də biz zona mərhələsində qalib olduq və çalışacaq ki, ən azından bu il respublika turnirində da nəticə göstərə bilək.